köşümüzə oktyabrət nişanı taxmaq, boynumuza pioner qalstuku bağlamaq, kamsamola keçmək kimi dırnaq arası bayramlar bizə qədim, bir vaxtlar olduqca əziz olan bayramlarımızı unutturdu. Novruzun az qala xalq düşməni hesab olunduğu şəraitdə digər bayram günlərimizi kim qoruya biləcəkdi? Amma qoruyanlar var idi, ayinlərini icra edənlər də var idi. Elə güclü idi ki, əziz milli günlərimizin xatirəsi onlarımız üçün onları heç cür unutmaq olmazdı. Bu, Əzi xanımın sözləridir. Yadımda ki, mən bir dəfə çıxış elədim Novruz bayramında ərəbcə bir növ Novruzun duasını oxudum. İnsan ərəbcə oxudum. Yağmı qəllibəl qulubu vəl əbsar, yağmı dəbbürəl leylu vən nəhar, yağmı həvviləl holu vəl əhval, həvvül halına ilə əksəl qalib. İnanın ki, ondan sonra mənə bəlkəm onlarla yüzəcən ziyalı xanımlar, o bilməyənlər zəng elədilər əzəməlmə, nə olar ona tərcümə elətdirin, biz onu özümüz oxuyaq. Mən mənasını demişdim, tərcüməsini demişdim, ancaq şeirdə deməmişdim də elə belə. Kemalə xanım ağayı var, onu çox gözəl tərcümə elədi və mən bunu diktə ilə məndən alırlar bunu, telefonla yalvarıb alırlar ki, sən onunla deyin, biz onu yedik. Ey qəlblərin tanrısı, ey gözlərin tanrısı, ürəklərin tanrısı, gecələrin tanrısı, gündüzlərin tanrısı, sən ey hal əhvalları düzənləyən ilahi, bizə də bir nəzər sal, ey könüllər pənahi. İndi yazılır. Yəni, elə bir nəsil də var. Təbliğatı elə aparmaq lazımdır. Siz televiziyanın üzünə, çiyninə qədərsiz bu baxımının vəzifə düşür. Siz indicə ərəb dilində gözəl bir şeir parçası oxudunuz. Və mən bilirəm ki, siz uzun müddət tədqiqatla məşğul olmuşsunuz. Belə Zərintac romanını ön sözündə oxudum ki, nə qədər ərəb, fars mənbələrindən istifadə eləmişsiniz. Xarici dil bilirsiniz, yoxsa tərcüməçinin köməyi ilə işləmişsiniz? Və necə xarici dil bilirsiniz, mümkünsə? Biraz belə deyim ki, loğalıq kimi alınmasın. Rusça mühazir oxumuşam həməşə, Rusiyada. Farsça mühazir oxumuşam, Rusiyaca Bakıda da oxumuşam. Biraz köçümü sudan çıxardıram, İngiliscə bilirəm. Maşallah. Və bütün bizim türk dilli dünyanın dillərini təxminən, vaxtilə hətta poçtlarımız işləyəndə, vaxtilə mən oradan mətbuat da alırdım. Qəzət jurnal alırdım, çox yaxşı əlaqəm var idi. Dönə-dönə Orta Asiyada Apanent, Elmi Rəhbər olmuşam. Əsərləriniz çap olunub. Orada olur. Çıxıb, Qazaxıstanda Vətənə Qayıt romanım çıxıb, Elinə Qayıt adı ilə. Sonra Tacikistanda uşaq hikayələrim çıxıb, hamısı bir yerdə Qaladis Saray adı ilə. Ərəbcə çıxıb, İngiliscə çıxıb, bir sonra dillərdə çıxıb. Yəqin ki, bu tədqiqat işi ilə əlaqədar öyrənməyə bir növ məcbur olmuşsunuz. Yəni, əlbəttə, bir dil olaraq gedib, mən bu dili öyrənim, elə olmayıbdır. Oturub, bir prosesində. Mən, məsəl üçün, saatlarla şeir oxuya bilərəm, müxtəlif dillərdə. Siz deyə bilərsiniz ki, sənin vaxtın haradaydı oturub bu qədər şeir əzbərləyəydim. Mən heç vaxt şeir oturub əzbərləməmişim. Ancaq Füzulini, Sabiri, Barbanov Qoyginə istədiyim qəzəlin üstünə, ya şeirin üstünə məbədini deyə bilərəm. Birini oxuyaq. Yürü, ey bivəfa, hər cayı gözəl, köndüm o sevdadan vaz gəldi keçdin. Soldu açılmadan qonçeyi əməl, sonbahara irdik, yaz gəldi keçdin. Sənə şərh edirkən hicranı eşqi, Buselərlə aldım peymanı eşki, dizimdə oxudum dastanı eşki. Unutma, aradan söz gəldi keçdi. Hüsnünə mən bu qədər nədən öyündüm? Bir yanar ateşdim, sinəmdə söndüm. Əhdə peyman etdim, sözündən döndüm. O da bir həvəsmiş, tez gəldi keçdi. Həzəxan, səssiz Rıza Tofiqindir, türk şəhər. Mən özüm qəstən öz ləhcəmizlə oxudum. Başa düşdüm, anladım.
Səsiniz heç dəyişmir, Əzi xan. Heç səsiniz dəyişmir, maşallah. Hayır, bir dənə səsim dəyişmir. Qalan hamısı dəyişib. Mən təsəvvür eləyirəm, siz axı radioda diktor olmuşsunuz vaxtilə. Xarici verilişlər. Naxçasında. Deyəsən, İrana, Cənubi Azərbaycana verilişlər varmışsınız, eləmi? Təsəvvür eləyirəm. Mən elə gəlirə əvvəl də səsiniz belə olub. Neçə illərdir mən sizi tanıyıram. Səsiniz qətiyyən dəyişmir. O vaxt mən Məhlubə Sadıqova haqqında bir veriliş yazmışdım. Və demişdim ki, radioda nişanlı qızı və nənə obrazını eyni zamanda yarada biləcək bir aktrisa var. O da Məhlubə Sadıqovadır. Sizin də səsiniz elədir. Çox istəyərdim ki, bir nəvələrimizə layla oxuyanda mən sizi eşidim, görüm. Vallahi hər nəvələrim böyüyüb, indi onlar mənə layla çaldı. Nəticəniz var, eşidəcəm. Nəticəm də mənim yanımda olmur. Olmur yanımda. Olsa, hə. Ama çalırsınız layla. Ama çalıram layla. Hərdən mənim zərfimi bağışlasın, bir qızım ölüb müharibə devrində. Kört olub. 42-ci ildə, fevral ayında. 3 yaşında idi. Soruşurdular ki, Səma, atam orada da deyirdi, davada. Adı Səma idi. Neyir, vuruşur. Yok, görmemiş. Balaca görmüştü. Adı Səma idi deyir. Səma idi. Haçan gelecek, tez gelecek. O da belə oldu ki, gelmedi de, o belə kız görmedi. Hərdən mənim bir hekayem var, bugün sənin yaşadığını gördüm. Müharibə dövründə bizim Şamaxıdan bir qohumumuz gəlmişdi, ananı əmisi gəlirlərdən. Körpə uşağı var idi öydə, getdilər bunlar bazara, uşaq ağlayır, o da, bu da. İkisinə də süd verdim. Arvad qayıdıb gələndən sonra bunu biləndə anası uşağın, o da hər ikisinə süd verdi. Bunlar oldular bacı qardaş. Süd bacı qardaş. Çox zaman sonra, bir gün kapı döyüldü, böyle boylu buxunlu, güzel bir oğlan girdi içeri. Tanımıram. Mənim adım Elxandı, filankəsin oğluyam, Qaframinin oğluyam. Hmm. Hə, ay oğul, hoş gəlmiş. Mən sizin süd oğlunuzam. Kızınızın süd qardaşam. Mən bilmirəm, oradan işə gedirdim. O nə dedisə, dediyini elədim. Oğlan çıxdı, getdi. İşləyirdim əl yazmalarda. Mən oradan evə oraya gələnəcəm, ancaq bunu deyirdim. Bugün sənin yaşadığını gördüm. Və həməşə elə hesab eləmişəm ki, 7 yaşlılarla o məktəbə getdi. 15 yaşlılarla 10-50'yi qutardı, onda 10-50'ydi. Sonra institutda getdi. Mən bilmirəm ki, o işə gedənə qədər mən necə oldu ki, tramvay o zaman çox maşın falan altına düşmədim. Nə üçün dedim mən da? Laylayı soruşdum. Ha? Siz dedim, laylay çalışsın. Hə, laylay. İndi deməli, hərdəm ki, o yadıma o şəkildə düşür. Qapı bincələ, qapıları bağlayıram, onlar uşaqlar eşitməsinlər.